tanındı. Vüqar, bu idmanda neler baş verir, hansı yeniliklər var? Oruç, təbii ki, biz yenə İndoneziyada keçirilən İslam ölkələrinin 3-cü əmrəli oyunlarından danışırız. Ona görə ki, milimiz aktivinə növbəti medalları yazıb, 4 medal yazılıb. Yəni, axırıncı səfər bizim 14 medal idi, indi isə 18 olub. Bu medalların əyarını öyrənmək üçün tamaşaçılar az sonra izləyə bilərlər. İndoneziyanın Palembang şəhərində təşkil olan İslam ölkələrinin 3-cü həmrəli oyunlarında təmsilçilərimiz müxtəlif idman növü üzrə qazandığı son 4 mükafatdan sonra Azərbaycan millisinin ümumi medalların sayı 18-ə çatıb. Yığmamızın qazandığı medallardan ikisinin əyarı qızıl olub ki, bunlardan birini atletimiz Halil İbrahimov 5000 metr məsafəyə qaçışda finiş xəttinə birinci çataraq, digərini isə üst təkanla tullanmada Yekaterina Sariyeva hamıdan uzağa sıçramaqla qazanıb. Bakı 2015-də iştirak məqsədi ilə yaradılan kamandan ox atan Roman Vengerov, Alexey Karpin və Zahar Qəhrəmanovdan ibarət komandamız isə gümüş medal əldə edərək özünü doğruldub. Millimizin aktivinə daha bir medalı Layeş Abdullayev yazdırıb. Xanım atletimiz 5000 metr məsafəyə qaçışda bürünc medalla kifayətlənib. Beləliklə, yığmamız bütövlükdə 6 qızıl, 7 gümüş və 5 bürünc medalla 7-ci yerdə möhkəmlənib. Qeyd edək ki, komandamıza digər mükafatları Rafael Ağayev, Ayxan Mamayev, Paris Kirilov, Niyazi Əliyev, Şahin Atamov, Əfqan Bayramov, Silviya Angelova, İntiqam Zayrov, Dimitri Marşin, Zülfüqar Süleymanov və Namiq Zəlilov qazandırıb. Yevgeni Lazuka isə 1 gümüş və 1 bürünc medala yələnib. Yeni məlumata görə Azərbaycan millisi İndoneziyada keçirilən 3-cü İslam ölkələrinin həmrəli oyunlarında daha 4 mükafata sahib çıxaraq komandamızın ümumi medal sayını 22-yə çatdırıb. Növbəti medalları 1 gümüş və 3 birinci olmaqla taekvandoçular qazanıb. Qeyd edək ki, sabah başa çatacaq yarışda yığmamızın aktivində 6 qızıl, 8 gümüş və 8 birinci medal var. 2014-cü ildə Soçidə keçiriləcək 22-ci qış olimpiya oyunlarının məşəli qədim olimpiya oyunlarının vətəni Yunanıstanda yandırılıb. Məşəlin alovlandırılmasının mərasimi ənənəvi olaraq İlahə Geranı məbədinin xarabalığında keçirilib. Baş kahin rolunu oynayan aktrisa Ino Menegaki olimpiya məşəlini günəş şüasından alovlandırıb. Mərasimin əsas şərti odur ki, heç bir suni od mənbəyindən istifadə edilməsin. Məşəl yalnız günəş şüallarından od almalıdır. Şüalar böyük əyri güzgüdən düşür və olimpiya oyunlarının keçirilməsinə təbiətin və Allahın razılığı kimi simvolizə edilir. Təbiət mərasim iştirakçılarına çətinlik yaşatmayıb. Məşəli güzgüyə yaxınlaşdırandan bir neçə saniyə sonra o, od alıb. Olimpiya məşəlindən başqa bir neçə xüsusi lampa da yandırılıb ki, məşəl sönərsə onu yenidən yandırmaq mümkün olsun. Voleybol üzrə kişilərdən ibarət Rusiya yığması tarixi ərzində ilk dəfə Avropa çempionu olub. Finalda onlar İtaliyanı 3-1 hesabı ilə məğlubiyyətə uğradıblar. Bu vaxta qədər Rusların ən yaxşı nəticəsi isə 1999, 2005 və 2007-ci illərdə gümüş medal olub. 32 okey üzrə Azərbaycan çempionatında ikinci dövrənin növbəti turları çərçivəsində qızlar, həmçinin 15 və 18 yaşadək oğlanlardan ibarət komandaları mübarizəsində maraqlı hesablar qeydə alınıb. A qrupunun iştirakçılarından Astara Atasport binə maçında ikincilər cənub bölgəsinin hokeyçilərinə 6-0 hesabı ilə məğlub edərək 2 oyundan 6 xal toplayaraq qrupun vahid lideri olub. 18 yaşa dək oğlanlardan ibarət komandaların çempionatında Təhsil Sumqayıt 3 xalla ikinci yeri tutur. Astara və Masallı komandaları hələlik bir xal belə qazana bilməyiblər. B qrupunda Şəkə hokeyçiləri 4 xalla birinci, Göytəpə və Gəncə komandaları 3 xalla müvafiq olaraq 2-3-cü yerləri bölüşdürürlər. Lənkəran təmsilçisi Xəzər isə 2 oyundan cəmi 1 xal toplayıb. Ölkə birinciliyinin mükafatları uğrunda yarışan 15 yaşlı oğlanlar arasında Sumqayıtın Akord komandası çətinliklə də olsa Atasport binə üzərində 2-1 hesablı qələbəyə sevinib. Şahdağ-Bakı təhsil maçında isə 0-0 hesablı heç-heçə qeydə alınıb. Bu nəticələrdən sonra Akord 6 xalla bütün rəqiblərini qabaqlayaraq birinci pillədə qərarlaşıb. 2 xala sahib paytaxtın təhsil klubu 2-ci, Atasport binə ilə Şahdağ hərəyə 1 xalla müvafiq olaraq sonrakı yerləri bölüşürlər. Qadınların mübarizəsində Bakı Atasport 2 görüşündə ötən mövsümün çempionu paytaxtın eyni adlı komandası gözlənilmədən rəqibinə 1-2 hesab ilə uduzub. Qusarın Samur komandası isə Sumqayıtlı qızların qoruduğu qapıdan 4 cavabsız top keçirərək qalib gəlib və 18 xalla bir turluq fasilədən sonra yenidən lideri ələ keçirib. Həftə sonu Avropanın aparıcı futbol ölkələrinin çempionatlarında maraqlı nəticələr qeyd alınıb. İngiltərə, İspaniya və İtaliya liqalarında keçirilən oyunlardan sonra liderlər dəyişməyib.
Premier Liqanın mərkəzi qarşılaşmasında Chelsea-ni qəbul edən Tottenham 19-cu dəqiqədə Sigurdsson'un qolu ilə hesabı açıb. Qarşılıqlı hücumlarla keçən ilk hissə elə meydan sahiblərinin üstünlüyü ilə də başa çatıb. İkinci yarda qonaqlar hücumlarını artıraraq kapitan John Terry'nin qolu sayəsində məğlubiyyətdən qaça bilib. 1-1. Turun sürpriz xəbəri isə Old Trafford'dan gəlib. Çempionatın favoritlərindən olan Manchester United evdə West Bromwich-ə minimal fərqlə məğlub olub. 1-2. Beləliklə 15 xala sahib olan turnir cədvəlinin lideri Arsenalı 13 xalla müvafiq olaraq Liverpool və Tottenham izləyir. İspanya çempionatında Madrid derbisi baş tutub. Səfərdə Realın qonağı olan Atletico görüşün 11-ci dəqiqəsində Diego Costa'nın qolu ilə qələbə qazanıb. La Liga iştirakçılarından Barcelona ilə Atletico Madrid'in xalı eyni olsa da, turnir cədvəlinin zirvəsində Katalonyalılar qərarlaşıb. 16 xala malik kral klubu isə 3-cü pillədədir. İtaliya seriyasında 6-cı tur çərçivəsində keçirilən oyunlarda Roma Doğma Arenada Bolonya'yı məğlub edərək turnir cədvəlində liderliyi Napoli'dən təhvil alıb. Oyuna nəzər yetirdikdə canavarlar ilk hissədə 8, 16 və 26-cı dəqiqələrdə rəqibi mərkəzdən başlamağa məcbur edib. Fasilədən sonra isə daha 2 gol vuran paytaxtın eynadlı komandası qonaqları darmadağın edib. İtaliya seriyasına isə 18 xalla Roma başçılıq edir. İkinci pilləyə yuvarlanan Neapol təmsilçisi və üçüncü olan Juventus 16 xala malikdir. Mənim sizə çatdıracağım idman xəbərləri bunlar idi. Sağ olun, sağlam qalın.